İyulun 20-sində Prezident İlham Əliyev Parisdə Fransanın SAD şirkətinin prezidenti Patrick Lölö ilə görüşüb. Görüşdə SAD şirkətinin Azərbaycanda ağıllı şəhər layihəsində və meliorasiya sahəsində fəaliyyətindən məmnunluq ifadə olundu. Patrick Lölö bildirdi ki, SAD Azərbaycanda fəaliyyətini bundan sonra da davam etdirmək niyyətindədir. Prezident İlham Əliyev SAD şirkətinin Azərbaycanda fəaliyyətinin dəstəkləndiyini qeyd etdi. Dövlətimizin başçısı vurğuladı ki, meliorasiya sahəsi Azərbaycan üçün prioritet istiqamətlərdəndir. Görüşdə əməkdaşlığın perspektivləri müzakirə olundu.